Bəli, studiyamızın qonağı hüquqşünas Aslan İsmailovdur. Aslan mənim, xoş gördük sizi. Sağ olun, sizi qazanılan və xüsusilə də bugün qeyd edilən 8 kəndimiz yenə də işğaldan azad olunub. Qələbələr münasibətilə təbrik edirəm. Təşəkkür edirəm. Aslan müəllim, izlədiniz, studiyamızdaydınız, gördünüz qonşu ölkədəki vəziyyəti də. Amma biz həmişə deyirik, mənim polisim məni qoruyur. Ölkədə hərbi vəziyyətdir, komendant saatı elan olunub. Sizdən soruşmayacağım ki, necə də əməl edilirmi? Çünki görünən kəndə bələdçi lazım deyil. Əməl edilir. Biz niyə əməl etməliyik? Əməl etmədiyimiz təqdirdə nə ola bilər? Mən bu sualınıza cavab verəcəm, amma əvvəlcə bir hissiyə qayıdım ki, siz sual verdiniz ki, dinlədiniz ki, Ermənistanda nələr baş verir. Mən izləyicilərə çatdırım ki, mənim dinlədiyim sizin verdiyinizdən dəfələrlə çoxdur. Ona görə ki, mən gün ərzində daim bütün erməni xəbərlərini izləyirəm və dünən də sosial şəbəkədə bu barədə bir xülasə yazmışdım. Qısaca onu da sizin diqqətinizə çatdırım. Erməni xəbərlərini dinləyəndə, ümumiyyətlə, mən imkandan istifadə edib bir halda izləyicilərə deyim, hələ SSR dönəmində kəşfiyyat aparmaq üçün Amerika Birləşmiş Ştatları SSR-nin bütün rayonlarından yerli qəzetləri alırdılar. Nə üçün? Ona görə ki, həmin qəzetlərdə yazılırdı, axırıncı səhifədə indi bizim Azərbaycan qəzetində olan kimi başsağlığı verirdilər. En hərbi hissənin, deyək, komandiri rəhməti idi. Və Amerika, Rusiyada hansı hərbi hissələrin hansı rayonda yerləşdiyini bilirdi. Ona görə mən bu baxımdan ermənilərin xəbərlərini izləyirəm və orada da baş verənlər görünür. Dünən dalbadala bir neçə xəbər yayıldı, erməni xəbərlər. Onun birinci, bugünə qədər bar-bar bağıran ki, biz Azərbaycanı məhv eləyəcəyik və ilaxır deyən Dağlıq Qarabağ prezidenti artıq dünən dilinə gətirirdi ki, vəziyyət gərgindir və müraciət edirəm ki, xaricdə olan ermənilər gəlsin, bizə kömək eləsin. Bundan başqa yenə həmin xəbərlərdə deyilmişdi ki, göstərilirdi. 60-70 yaşında olanlar hərbiyə cəlb olunur. Azərbaycanda isə bilirsiniz ki, Ermənistanda ümumi səfərbərlikdir, Azərbaycanda hissəvi səfərbərlikdir. Ermənistanda 60 yaşına qədər olan hamı cəlb olunur, çıxış qadağan da ölkədən. Azərbaycanda 35 yaşına qədər, o da hissəvidir. Bir çox hadisələr, ondan başqa ən əsası odur ki, Azərbaycan iqtisadi cəhətdən Ermənistandan dəfələrlə güclüdür. Bugün prezident də çıxışında dedi ki, ən azı son günlər 2 milyarda yaxın bunların silahı məhv edilibdir. Azərbaycanda isə sonsuzdur. Bizdə sənaye nazirliyi var, Ermənistanda bu yoxdur. Bir çoxları narahat olur ki, silah daşıyırlar Rusiyadan və ilaxır bir şey bilmək lazımdır ki, təyyəri ilə daşınan silahla müharibə etmək mümkünsüzdür. Qaldı sizin suala. Mənim üçün əlbəttə ki, mən bir daha qeyd edirəm ki, və yazımda da yazmışdım, bir daha fəxr edirəm ki, mən bu xalqın oğluyum. Niyə? Biz çətin məqamda birləşməyi bacarırıq. Biz çətin məqamda bir olmağı bacarırıq. Mən qeyd elədim ki, erməni təbliğatını oxuyuram. Siz çox düz edirsiniz. Düşmənin mətbuatını bəli izləmək lazım. Həm sosial şəbəkədə, həm deyək saytlarını hamısını izləyirəm. Ermənilər 90-cı illərdə bizə nə ilə, rusların köməyi ilə qalib gəldilər? Təxribat törətməklə. Birinci ermənilər proqram hazırladı, milli azlıqlarla burada narazı yaratmaq üçün. Bu dəfə də istədilər eləyə. Amma bu dəfə nə gördük biz? Bu dəfə gördük ki, məsələn, mən bir neçə dəfə qeyd etmişəm, Talış bölgəsindən bir nəfər Talış balamız rəhmətə gedir, onu dəfn eləyir, Fuad adlı oğlan deyir ki, ermənilər, bizə müraciət edirdiniz, bəli, bir Talışı qətlə yetirdiniz, indi 10 Talış gəlir üstünüzə gözlüyüm. Eyni cür də Ləzci qardaşlarımızdan oldu. Yəni, bu müddət ərzində Azərbaycan vahid oldu. Bizdə nə Türk, Ləzci, Talış, Kürt söhbəti olmadı. Yəni, ermənilər bununla uduzdu. İkinci məsələ, bu yaxınlarda Paşinyanın müşaviri Avanisyan da çıxış elədi Rus telekanalında. Onu bəli, Rus telekanalı bir hissəsini kəsdi, amma getdi ki, biz Gəncəni vurduq ona görə ki, əhali arasında panika yaradıq. Keçən müharibədə necə eləmişdilər? Hakimiyyətlə əhali arasında narazıq saldılar və hakimiyyət də yeşdil olmadığından burada girişdilər hakimiyyət davasına və ermənilər torpağı zəbt etdilər. Bu dəfə isə hadisələr göstərdi ki,
bu dəfə nə iqtidar, nə müxalifət, nə neytral, nə müstəqil, heç kim, hamı birdir. Hamı Ali Başkomandanın, ordunun, Azərbaycan əskər və zabinin yanındadır. Ermənilər buna da nail ola bilmədi. Ona görə, mən bu dəqiq bura gəlməmişdən qabaq Paşinyan özünü itirmiş şəkildə Facebookda canlı yayıma çıxdı. Az müddət sonra da canlı yayımı sildi. Ona görə ki, o canlı yayımı görən vahimiyə düşməməsi mümkün deyil idi. Ona görə ki, açıq etiraf elədi ki, Dağlıq Qarabağ boşalır. İndiyənə qədər deyirdilər ki, biz təxribatçı qüvvələr gəlir Azərbaycandan, kəndləri, rayonları gecə çəkirlər, günüz göstərirlər ki, güya torpaq bizdədir. Amma bu gün etiraf elədi ki, bəli, Azərbaycan ordusu torpaqları alıb, vəziyyət kritikdir. Əlavə olaraq dedi ki, bizim orduda çox ciddi itkilərimiz var. Mən həm də izləyicilərə bildirim ki, hərbiçilərlə mən mütəmadi danışıram, əlaqə saxlayıram və gördüyüm odur ki, bizim Naxçıvanla Ermənistan arasında olan sərhəddə bizim qoşunlar orada hazır vəziyyətdə durubdur. Erməni tərəfdə, bir dənə də əskər yoxdur. Yəni, onlar artıq sərhəddə olan əskərlərin də töküblər Qarabağa, amma buna baxmayaraq uduzur. Və bu günlərim, əgər biz fikir versək, saat 9-a yaxın gələndə görürsən ki, hamı evə tələsir. Heç bir qadağaya ehtiyac yoxdur. Daxili İşlər Nazirliyinə mən maraq üçün maraqlandım ki, nə qədər qaydanı pozan var. Məsələn, mənə dedilər ki, əgər əvvəllər biz elan eləyəndə, deyə pandemi ilə bağlı elan eləyəndə çoxlu sayda pozuntular var idi, indi demək olar yoxdur. Azərbaycanda ondan başqa. Ermənistanda bəxsiz də xəbərlərdə dediniz. Orada Ermənistanda ermənilər xəbərdarlıq eləyir üstü örtülü ki, deyək, tərk edilmiş evlərdən heç kim heç nə götürməməlidir. Bu nədən xəbər verir? Yəni, oğurluq var onun qarşısını almaq üçün. Azərbaycanda belə şeylər yoxdur. Baxın, milli azıq... Mən üzr istəyirəm sizlə. Mən biləyəm, sizin öz problemınız var. Biləyirəm ki, canlı yayımdır, ona görə mən bildiyimi deyəcəm. Ona görə əz həmətələr, mən nə demək istəyirəm? Müharibədir. Bəli, biz hamımız qurur hissi keçirik. O cümlədən mən ordumuzun zəfərindən, əskər zabitlərimizin qəhrəmanlığından, xalqımızın bir olmağından. Şəxsən mənə bundan əvvəl mən sosial şəbəkə izləyənlər bilirlər, yazdım, dedim ki, Anar adlı bir oğlan mənə zəng elədi. Milyon dollara yaxın Yelizarov aparatı göndərifdi ordu üçün, amma xaric eləyib ki, onun kimliyini mən deməyim. Bugün buraya gəlməmişdən qabaq bir nəfər mənə zəng elədi. Yenə xaricdən, o da xaric eləyib ki, adını deməyim, deyəcəm Sərraf. Və o mənə 200, mənim adıma 200 peç göndərir. Ordu üçün ki, o həm istiliyi üçün, həm yeməyi qızdırmaq üçün. Yəni, belə bir məqam var. Bizim nə etməliyik indi? O demək deyilir ki, biz şəb çalıb oynamalıq. Xeyr, müharibədir və hər Azərbaycan vətəndaşını özü müharibədə hiss etməlidir. Mən bu günlərim bura gəlməmişdən qabaq Lavrovun Margarita Simonyan, Roman Babanyanla intervüsünü gözlədim. Və ona rus xalqına müraciət ünvanlamışam, sosial şəbəkədə var. Elə orada da dedim ki, mənə bu müsahibə üç bratanın müsahibəsini öyrədi. Rus xalqına müraciət elədim. Erməni Lavrov Kalantaryan, erməni Margarita Simonyan, erməni Roman Babanyan bu üçü Rusiyanın xarici siyasəti müəyyən edir. Ona görə sizdən xahiş edirəm. Rus dillilər, rus dilini bilənlər, Rusiyada dostları, tanışları olanlar, hamınız müraciət edin onlara. Həmin videoya baxmağı tövsiyə edin. Ruslara izah edin ki, haradadır rus inteligensiyası, haradadır rus ziyalısı. Necə olur ki, Rusiyanın xarici siyasətini efirdə üç erməni müzakirə edir. Bir dənə də rus tapa bilərmi oraya? Mən burada müraciət edirəm Azərbaycanda yaşayan ruslara. Ona görə ki, belə bir praktikanı mən 1994-cü ildə keçmişəm. Bizim çox qeyrətli Zabelin var. Mikhail Zabelin, Rus icmasının sədri. Mən hesab edirəm ki, Zabelin 94-cü ildə etdiyi kimi bu gün də etməli idi. Mən izləyicilər bilsin deyim, nə oldu 94-cü ildə. Rus qazaqları ermənin tərəfində döyüşürdü. Onda mən müraciət elədim. Zabelin öz müavini verdi mənə. Bir də Aket Sergi. Biz getdik Rusiyaya. Görüşdük Krasnodarda Ataman Gromovla, Stavropolda Ataman Kazitsinla, bütün Rusiya Atamanlarının sədri Ryutin və Stavropolda Stavropol Atamanı Tokarevlə. Onlara izah elədik ki, Azərbaycanda ruslar yaşayır. Çox gözəl də yaşayırlar, heç bir problemi yoxdur.
Amma Rusların, Kazakların Erməni tərəfində vuruşması xalqdan arazılıq doğurur. Ona görə burada yaşayan Ruslar artıq müraciət eləməlidir Rusiya rəhbərinə ki, Rusiya rəhbəriyi Azərbaycana silah daşımasını dayandırsın. Mən sizdən çox üzr istəyirəm, yekunlaşdıram. Mən Azərbaycan hakimiyyətinə də müraciət edirəm. Mən başa düşürəm ki, bəli, biz dövlət olaraq dostluq istəyirik. Bilirik ki, Rusiya böyük qonşudur, onunla bizim narazılıq yaratmaq istəmirik. Amma hesab edirəm ki, biz artıq deməliyik ki, Rusiya açıq-açıq bu müharibədə iştirak edir. Bizə müharibəni uzatmağının səbəbkarı, günahkarı Rusiyadır. Və biz Azərbaycan xalqı olaraq Rusiya ilə dost olmaq istəyirik, əməkdaşlığımızı saxlamaq istəyirik, amma bu sona qədər ola bilməz. Bizim zamanımız sadəcə məhdudlaşdı. Təşəkkür edirəm. Siz bütün suallara demək olar ki, cavab verdiniz bir çıxışınızla. Və bu belədir, çünki hər kəs bizimlə bərabərdir. Çünki milli azlıqlardan dediniz, Yahudi əsilli Albert Agarunov Azərbaycan uğrunda döyüşlərdə həlak oldu. Azərbaycan xalqı onu necə qiymətləndirdi, onun tank belində abidəsini qoydu. Odur ki, bugün hər kəs bir yumruq ətrafında Azərbaycan üçün vuruşur. Yaşasın Azərbaycan ordusu, yaşasın bizim müzəffər və şanlı ordumuz. Uğur olsun Azərbaycan əskəri. Təşəkkür edirəm. Sağ olun.